Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün mart ayının 16-sı 2025-ci il. Buyurun baxın, bax belə ikinci qarna təmiz ağqulaq cinsi erkək balalı bir ney satılır. Mal sahibinin dediyinə görə səhər axşam hal-hazırda 13 litrdə süd verir. Qiyməti 3000 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Ünvan Cəllabad rayonu. Kim almaq istəyirsə getsin yerində saxsın, yoxlasın, alsın. Buyurun baxın əziz qardaşlar. Mal sahibinin dediyinə görə ikinci qarna doğub təmiz ağqulaqlardandır. Erkək balalıdır. Südü səhər axşam 13 litr. Qiyməti 3000 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Buyurun baxın. Kim almaq istəyirsə buyursun əlaqə saxlasın. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın. Zəhmət olmasa baxdığınız üçün hər birinizə ilk öncədən təşəkkür edirəm.